Ümumiyyətlə, klubda təkcə kickboks deyil, həm də karate, judo, güləş, futbol, boks. Əlbəyəxə döyüş növləri, eləcə də komanda yarış növləri üzrə müxtəlif bölmələr, komandalar, klublar fəaliyyət göstərir və bu klubların, bu komandaların nümayəndələri də bildirirlər ki, Mülki Masalanın mərkəzində məşqlər üçün hər cür şərait yaradılıb, onların müxtəlif turnirlərdə qalib gəlməsi respublikamızı beynəlxalq miqyaslı yarışlarda uğurla təmsil etmələri üçün Mevcid Masallamın mərkəzinin rəhbərliyi hər bir tədbiri görür. Bununla bağlı mütəxəssislər, məşqçilər də Masallamın mərkəzinin direktoru Sadıq Sadıqovun adını çox böyük hörmətlə, ehtiramla çəkirlər. Və indi Subhan Dadaşov təşəbbüsü yenidən ələ almağa çalışır. Çox güclü zərbələrlə rəqibini müdafiə çəkilməyə məcbur edir. Yarış davam etdirilir. Bir daha xatırlayıram ki, bu 91 kg çəki dərəcəsində 4-1 final görüşüdür. İdmançılar indi yarı finala çıxmaqla mübarizə aparırlar. Güclü zərbələr endirilir və bir qədər əvvəl dediyim qeydlər öz yerini tutmaqdadır. Çəki dərəcələri artdıqca zərbələr, fəndlər də daha effektli alınır və bütün bunlar da Texniki Universitetin İdman Sarayının tribunalarına toplaşan tamaşaçılar arasında da bir canlanma yaradı. Gömrükçü İdman Sarayının mərkəzinin yetirilməsi Sürpan Dadaşı isə yenidən hücumlarını davam etdirir və onun zərbəsindən sonra Xəyal Xəlilli knockdown vəziyyətinə düşür. Gömrükçü bu adda İdman həvəskarlarına yaxşı tanışdır. Bu təşkilatın güləşçiləri, ha belə boksçular, taekwondo ustaları, eləcə də kickboks yarışlarında çıxış edən atletlər də tədricən Azərbaycanın idman ictimai tərəfindən çox yaxşı tanınır. Təşkilatın direktoru, əməkdar idman ustası, dünya və Avropa çempionu, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Qəzər İsayev Gömrükçü İdman Sağlamlıq Mərkəzinin nümayəndələri tezliklə dünya və Avropa çempionatlarında, Olimpiya oyunlarında Azərbaycanın idman həyatında lider təşkilatlardan birinə çevriləcəyini söyləyir və bu sözlər də tədricən öz yerini tutmaqdadır. Döyüş başa çatır Xəyal Xəlilli və Subhan Dadaşov arasında mübarizənin nəticəsi elan olunmalıdır. Hakimlər protokolları yazıblar və indi münsiflər heyəti bu protokollara nəzər salıb, öz rəylərini bildirməlidirlər. Xəyal Xəlilli və Subhan Dadaşov da hakimlərin rəylərini səbirsizliklə gözləyirlər. Referi indi idmançıları ringin mərkəzinə dəvət edir və qalib elan olunur. Mevcid Masallamın mərkəzini yetirməsi Xəyal Xəlilli bu görüşü qələbi ilə başa vurdu və növbəti mərhələyə çıxdı. Hörmətli tamaşaçılar, bununla da biz Texniki Universitetin İdman Sarayından kickboksçuların Azərbaycan çempionatından üçüncü reportajımızı başa çatdırırıq. Rejissor Səfər Əliyev reportajı Fikrət Adgözəllə aparırdı. Sağ olun, gələn görüşlərə dək.